Expert effektiv saç baxımı və spesifik problemlərin həlli üçün yaradılmış seriyadır. Brazilya jenşini 330 plankton və buğda rüşeyimin təbii ekstrantları ilə biotexnoloji kompleksə əsaslanan məhsullar saçları gücləndirir və onları dəyişdirir. 17-si birində saç kremi spreyi zülflərə intensiv qulluq üçün çox funksiyalı məhsuldur. Ani effekt verir, saçları daha hamar, sağlam və baxımlı edir və kremli emulsiyanın zərif teksturası zülfləri çox yükləmədən asanlıqla paylanır. Bütün saç tipləri üçün uyğundur. Zədələnmiş sahələrin bərpası, hamar və ipək kimi saçlar. Zülflərin nəzərə çarpacaq dərəcədə yumşalması, termal qorunma, asanlıqla daranma, saçların intensiv gücləndirilməsi, gövrəkliyin azadılması, qıvrımların aradan qaldırılması, çəkisiz dəridən qidalanma, sağlam parıltı, üslubu asanlaşdırır, xarici amillərdən qorunma, antistantik təsir, haçalanmış ucların qarşısının alınması, aktiv nəmləndirmə, zülflərin elastikliyi, saçların sıxlığı. Yaxşı effekt verir. Mən bunu sizinlə birlikdə Bəli, bunu sizinlə birlikdə sınamaq istəyirəm. Bu cür qablaşdırması var. Bunun eyni ilə şampunu da olur. Başlığını çıxardırıq və nəm saçımıza vururuq. Nəm saça Hansı hissəni daha çox istəyirsiniz ki, yumşaq olsun, o hissəyə Hansı hissəni istəyirsiniz yumşaq olsun, ona vurursunuz. Əgər istəyirsiniz bir balaca həcmli olsun, o hissəyə vurmaya bilərsiniz. Və ya əlinizlə belə və yaxud da daraqla darıya bilərsiniz. Mənə barmaqlarımla etmək daha rahatdır. Sanki bir növ saçlarını da masaj etmiş olurum. Belə, saçlarımı Expert seriyasından 17-si birində saç sprey kremi ilə vurdum. Saçlarım quruyandan sonra sizə effektini göstərəcəm. Beləcə, saçlarıma Expert seriyasının sprey, krem spreyindən vurdum. Saçım quruduqdan sonra effektini sizlərə göstərəcəm. Necə olduğunu birlikdə görək. Əziz izləyicilərimiz, Expert seriyasından krem spreyi, saç üçün krem spreydən istifadə etdim. Və gördüyünüz kimi saçım çox qəşəng oldu. Saçım çox belə yumşaqdır. Heç bir şey etməmişəm. Özü quruduğu bir formada qalıb. Saçımı göstərirəm. Özü hətta bir balaca formaya düşüb. Saçımı necə spreylədikdən sonra, krem sprey saçımı vurduqdan sonra necə qurudusa o cürədə qalıb. İstəsə bir balaca bu yerlərini fenləyə bilərik. Belə bir balaca kifayət. Və beləcə mənim çox xoşuma gəldi. Mən hətta belə gündəlik üçün heç fenləməyə ehtiyac duymuram. Saçım biraz öz formasında qalsın, rahat olsun. Amma istəsək bir balaca buraları fenləyə bilərik. Belə istəyirsinizsə, əgər Expert seriyasından olan bu məhsulu ekranda daha dəqiq göstəriləcək. Bu self olduğu üçün belə tərsinə göstərir. Ekranda məhsulu görəcəksiniz və artikul kodunu görəcəksiniz. Ekranda eyni ilə WhatsApp əlaqə nömrəsini görəcəksiniz. Sifariş vermək istəyirsinizsə, siz də saçlarınızın qayğısına qalmaq istəyirsinizsə və Expert seriyasından olan krem sprey ilə saçınızı yumşaqlığına sahib olmaq, düz olmağına sahib olmaq istəyirsinizsə, buyurun, sifariş edin, siz də məni kimi razı qalın. Əziz izləyicilərimiz, bizim bugün təqdimatımız Faberlic-in Expert seriyasından 17-si birində saç üçün krem spreyimiz oldu və bunun nəticəsini sizinlə bölüşdüm. Gözəlliyə sahib olmaq istəyən, saçlarının qarşısına qalmaq istəyən məhz bu məhsulu sifariş etmək üçün bizə müraciət etsin. Razı qalacağınıza əminəm.